Bığ bizimdir, bığımız bizim, sahibi bizim. Bığına layiq olmayan isə döyər dizin. Bir bığımız, xəncərimiz, sözünü deyib səngərimiz. Bığsız bizim nə vətənimiz. Bığın gərək dibi ola, bığ dibinin cibi ola, cibin dibi tikik ola, tikik cibdə bir göz ola, sözlər gözü doydura, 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 soydura, soydurandan sonra bığı soldura. Bığlı kişi hikmətdir, yıxıq evi tikməkdir, tikə-tikə hər işini çözməkdir, bilməkdir, sezməkdir, hər şeyi qurtaranda özünə sarı çevirməkdir. Çevrilməyən bığsız kişi, devrilməyən bığlı kişi, yazılmayan qadın işi, görülməmiş pisin pisi. Bığın bığdır bilirsən kişi, səndə yoxdur kişinin işi, o bığın səndə nə işi? Bığlı kişi, bığını qırx ki, bil işini, bığ bilmir necə yusun dişini, pis yolda qoyma kişini. Kişidir bığ, kişidə bığ, bığdır bığ, səndə bığ, tıxdır tıx, tığından tut, boğazdan çıx. Aldatdı məni bığın, saldı odlara tıxın, məyus ol, etdi məni bığın, məhv etdi səni tıxın. Üzr istəsən bığından, çıxdın sən öz qınından, səndən utandığından, sən də utan bığından, utan.